teklifleri her hansı bir reaksiyon verilir mi? Bak bir mesela diyeyim size. Mesela tutak ki bizim sosyal evlerle bağlı təklifimiz var idi. Diğer bir neyse meselelerle bağlı təkliflerimiz var idi. Çok təkmil hazırlanmış təklifler idi. Ve bu demeli ne burada dövlət udurdu. Əksine dövlət udurdu. Mesela ne bu meselede demeli vatandaş demeli uduzmurdu. Bütün bunların her biriyle bağlı olan teklifler çok təəssüf edirəm ki, bəzi təkliflərin həyata keçirilməsinə demək rəvac verildi, amma tam olaraq yox. Evet. Və bizim təklif etdiyimiz formada yox. Mən hesab edirəm ki, həmin təkliflərin həyata keçirilməsi üçün belə deyək də, yalnız və yalnız o təklifi hazırlayan tərəf, yəni Ümid Partiyasının özü o təkliflərin həyata keçirilməsini, tam olaraq həyata keçirilməsini, vətəndaşın və dövlətin iradəsini sarsmadan, iradəsinə mənfi sağ dolu təsir göstərmədən Ümid Partiyasının özü, Ümid hakimiyyətinin özü o məsələni daha dolğun, daha peşəkarcasına həyata keçirə bilərdi. Amma mövcud deməli, təqdim etdiyimiz layihələrdə, bəli, o layihələrin dediyim kimi müəyyən məsələlərdə icra olunub, lakin ola bilsin ki, icra edən tərəf, yəni ayrı-ayrı belə deyək də, dövlət strukturları bizim nə demək istədiyimizi ya tam və biz qeyd etdiyimiz kimi deməli, başa düşəmiyiblər, qavraya bilməyiblər və yaxud arzulamayıblar. Yəni bizim istədiyimiz kimi deyil. Yəni cəmiyyətdə elə proseslər baş verir ki, dərhal müxalifət tərəfindən reaksiya verilməlidir. Çünki cəmiyyətin özünün o təpkisi başqa ölkələrdə olduğu kimi deyil. Və əgər müxalifət partiyaları mövcuddursa, təbii olaraq həmin onların o necə deyərlər, etirazlarını birbaşa siyasi partiyalar ifadə etməlidirlər, deyil mi? Məsələn, bahalaşmayla bağlı uşaq pullarının verilməsi, təqaüdlərin çok az məbləğdə nəzərdə tutulması, qazilərimizə məvaciblərin, o necə deyirlər, mən bilmirəm, ona deyəsən imtiyazlı deyirlər, 80 manat pul verirlər, o heç dərmana çatmır. Çok maraqlıdır ki, çok adamın maaşı artırıldı, məsələn, qazilərə artım təsir etmədi. Yəni, bunlar elə məsələlərdir ki, cəmiyyətin o şah damarıdır. Yəni ən azından sosial problemlər, insanların gündəlik durumu ümumilikdə her şeyi əhatə edir. Və bununla bağlı ayrı-ayrılıqda sizin nəsə bir bəyanatlarınız olur mu? Melahat Hanım, Tolstoy'un bir güzel sözü var. Tolstoy diyor ki, insanın bedenini ameliyat edende onu yatızdırırlar. Ruhunu ameliyat edende ise onu oyatmak lazımdır. Biz insanların, vatandaşlarımızın, bizim de, belə deyək de, milli kimliğimiz biz Azerbaycan Türküyük, bu vətənin övladıyıq. Bütün faaliyetimiz de məhz bu millet içindir, bu demek ki, vətən içindir, dövlət içindir. Demek ki, mütəmadi olarak mən deyərdim ki, ən belə deyək de, özünün konkret olarak iş planı, özünün konkret olarak hədəfləri olan partiyalardan bir, iki, üç partiya varsa, o partiyaların öncülərindən biri de Ümid Partiyasıdır. Biz her gün ister ülkede baş verilen hadiselerden bağlı, ister dünyada baş verilen hadiselerden bağlı, her gün demek ki, müzakirələr aparırıq, münasibətlərimiz olur. Siz fikir verirsinizsə, həftənin 5 iş gününde ayrı-ayrı internet kanallarında Ümid Partiyasının sədri də daxil olmaq şərtiylə bütün funksionerləri çıxışlar eləyirlər. Əslində hesabat verirsiniz. Bəli, Cəmiyyətə bu biz çıxışlardan həftənin hesabat verirsiniz. Bəli. birinci günündən 5-ci gününə qədər, yəni həftə içi hər gün biz efirlərdəyik. Məsələn, bu gün mən efirdəyəmsə, dünən demek ki, sırağa gün başka bir funksiyonerler, sədr müavinləri, sabah birisi gün başka müavinlər. Biz deməli, her gün cəmiyyətdə baş verən, istər negatif hadisələrlə bağlıdır, qanundan kənar hadisələrlə bağlıdır, sosial iqtisadi problemlərlə bağlıdır, dünyada baş verən problemlərlə bağlıdır, özümüzün hədəfimizlə bağlı məsələlərdir.
Neyi necə görmək istədiyimizlə bağlı məsələlərlə hər gün biz belə deyək də tamaşaçı ilə, seçici ilə, xalqla, kütlə ilə hər gün təmasdayıq. Və bu geniş şəkildə demək təqdir olunur bizə olunan zənglər, deməli partiyanın mərkəzi qərargahına gələn insanlar və s. vəlaxır biz demək regionlara gedəndə rayon təşkilatımızın üzvləri ilə görüşəndə, ayrı-ayrı aktivlərimizlə görüşəndə partiya üzvü olmayıb, lakin bizə bu çıxışlarımızın nəticəsi olaraq bizə müsbət münasibət göstərən insanların o münasibətlərindən biz görürük ki, yəni hədəfə belə deyək də nail ola bilirik, sözümüzü o hədəfə çatdıra bilirik. İkinci bir tərəfdən deməli biz bununla paralel mütəmadi olaraq insanlarla yalnız efirdən deyil, həm də şəxsi siyasət bilirsiniz ki, həm də canlı ünsiyyət sənətidir. Yəni hal-hazırda sosial şəbəkələr var, internet kanalları var, digər deməli radio, televiziyaları və s. və laxır. Həm də bir canlı ünsiyyət sənətidir. Biz insanlarla da hər gün canlı ünsiyyət deyik. Bəzən deməzdim daha çox deyərdim. İnsanlar hər hansı bir uğursuzluqla, ta ki bu hüquq sahəsində ola bilər, müəyyən... Uğursuzluq deyək, yoxsa problem deyək? Əslində problem desək daha belə deyək də demək yerinə düşərdim. Nəyə görə mən uğursuzluq dedim? Adamlar cəhd edirlər, deməli lazım olan tək hər hansı bir məsələ ilə bağlı hüquq sənədlərinin hazırlanmasıdır və s. məsələləri təqdim edirlər, o təqdim edilən vaxtı nəticənin əldə olunmaması kontekstindən məsələyə uğursuz deyirdim mən. Ki, sözsüz ki, problem də adlandırmaq mümkündür həmin məsələni və bizə müraciət edirlər. Bizim deməli, hüquqşünaslarımız iqtisadi sahədə hər hansı bir problem olanda iqtisadçılarımızın yol göstərməyə və s. və laxır məsələlərdə və bu məsələnin açığı geniş və biraz da belə deyək də insan sayının çox olması biz əslində sevindirir. Yenə deyirəm, bunun üçün sizə də minnətdaram. Digər deməli internet kanallarına da minnətdaram ki, bu şəraiti yaradırsınız, dəvət edirsiniz, fikirlərimizi öyrənirsiniz. Demək bizim insanlarla, millətlə, xalqla, tamaşaçı ilə canlı ünsiyyətimizi yaradırsınız. Burada sizin də böyük rolunuz var və təşəkkürün böyüklərindən biri də sizə düşür bu barədə. Çox sağ olun. Amma mən sizə bir məsələni deyim. Yerlərdən bəzən mən baxıram, məsələn, adamlar daha çox ehtiyatlı davranmağı, özdə lüzumsuz, lazımsız ehtiyatlılığı, özünü qoruma instinktinin pikində olurlar bəzən. Halbuki, həqiqətin söylənilməsi məsələsində mən hər hansı bir problem görmürəm. Mən əgər, tutaq ki, məsələn, indi biraz öncə sizin verdiyiniz bir sual vardı ki, Ümid Partiyası olaraq, hər hansı bir sənədin hazırlanması, təklifin, proqramın və s. və laxır hazırlanması. Əgər bu alternativ qüvvə tərəfindən, yəni hökumətə, hakimiyyətə alternativ olan, deməli, özünü siyasi hakimiyyətə hazırlayan, siyasi hakimiyyətə gəlmə iddiası olan bir təşkilat tərəfindən, bir siyasi komanda tərəfindən, hər hansı bir proqram hazırlanırsa, deməli, bu hazırlanan proqram, alternativ proqram nə demək? Deməli, sənin hazırladığından mən razı deyiləm və mən alternativ hazırlayam, daha təkmilini hazırlayam. Bu nə deməkdir? Bu əslində müxalif, belə deyək, hakimiyyət kontekstindən baxanda müxalif düşüncədir. Məsəl üçün, biz bu fikirlərimizi deyirik, hər hansı bir, belə deyək də, bizə qarşı bir, deyim ki, məsəl üçün, bir hədə qorxu, bir filan beşmükən. İnsanlarımız nədən bu qədər, belə deyək, ehtiyatçarlı olurlar, niyə bu qədər, məsəl üçün, özünü qoruma deyirəm ki, instinktini daha pikə qaldırırlar, bu biraz təəccüblüdür. İkinci bir tərəfdən,